Selamun aleyküm, sabahınız xeyir olsun əziz qardaşlar. Bu günlərim yanvarın 25-i. Bax, bu günlərim çəkirəm bu videonu, görürsünüz. Bax, bu 450 baş heyvan satılır. Görürsünüz, hamısı 1-ci, 2-ci, 3-cü qarnı heyvanlardır. Padriyat da boğazdır. Heyvan bürücdən doğuşur. Haradasa bir 70-75 dənəsi balalıdır. Bax, görürsünüz, 1-ci, 2-ci, 3-cü qarnı heyvanlardır. Görürsünüz, əziz qardaşlar. 450 başlı heyvandır. Heyvan belə komla satılır. Hissə-hissə də satılır. Bunları görürsünüz. Bunlar hamısı 1-ci, 2-ci qarnı xam şişəklərdir. Baxın, əziz qardaşlar. Baxın. Heyvan, əziz qardaşlar, maşınla barter olunur. Malla barter olunur. Heyvan hissə-hissə də satılır. Kom da satılır. Görürsünüz əziz qardaşlar. Evet. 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 Evet.